Salam herkese, ben Sakit. Bu videoda size Samsung A03 hakkında məlumat vereceğim. Məhsulun qutu açılımı ilə başlayalım. Qutuda yerleşir sənədləri olan qutu, bu cihazın özü, onun altında sim yuvanı açan iğnə, USB kabel və 7.8 watt sürətlə yığan adaptır başlığı qutu içəriyindən çıxır. Samsung A02'nin önündə tək kamera və qulaq spikeri, üstündə heç nə yoxdur, sağında səs və güc düymələri, altında spiker, mikro USB giriş, mikrofon və qulaqlıq girişi, solunda sim slot və yaddaş kartı yuvası, arxasında iki kamera və tək flash işıq yerləşdirilir. Kameranın mikrofonu olmadığı üçün video çəkiliş zamanı səs yazma mono olur. Çərçivə və korpusu plastik materialdandır. Rəsmi olaraq 4 rəngdə satışa buraxılıb. Ekran 6.5 inç HD Plus PLS IPS panelindən ibarətdir. Ekran qorunması yoxdur. Məsləhətdir ki, ekran qoruyucu ilə işlədəsiniz. Bədən ölçülərini və çəkisini qeyd etmişəm. Samsung A02'nin sistemi demək istəyirəm, lakin parametrlər bölməsindən daxil olmağa prosesorun gücü çatmır. Hələ qarşıda oyun performansı var. Nəysə. Sistemi Android 10 və arayüzü One UI 2.5 ilə gəlir. Cihazda NFC və hava ilə görüntü ötürmə funksiyası yoxdur. Ekran bölməsində qaranlıq rejiminin olduğunu görürük. Bir ölçülər bölməsini tapmadım. Təhlükəsizliyə də baxdım. Təəssüf ki, bu modeldə nə barmaq izi, nə də üzlə asılma funksiyası yoxdur. Ekran kilidinə simvol və ya pin qoya bilərsiniz. Cihaz sensorları çox pis vəziyyətdədir. Nə giroskop var, nə də əsaslardan bəziləri. Ekran multitouch 5 barmağı kimi dəstəkləyir. Antutu nəticəni başqa mənbədən götürmüşəm. Yığdığı bal çox aşağıdır. Cihazı işlədərkən donmalar qaçılmazdır. Dediyim kimi, gəldik oyun performans testinə. 10 dəqiqəni quraq və keçək PUBG oyununa. Batarya faizi 48%-dir. Ekranda barmaq izləri tez yaranır və silinməsi çətindir. Samsung A02-nin prosesoru 4 nüvəli MediaTek MT6739-dur. Video kartası PowerVR G8100-dir. Oyunun açılmağı ən az 4 dəqiqə çəkdi. RAM 2 və 3 GB, yaddaş 32 və 64 GB olur. Əlimdəki model 2-32 GB versiyadır. PUBG oyunu aşağı qrafiki və aşağı FPS-i dəstəkləyir. Əsmələr və görüntülə gecikmələri görürsünüz. Video kartası çox zəifdir. Oyun üçün heç məsləhət görmürəm. Videoya baxanda elə hiss edirsiniz ki, video donur, yox. Oyunun özü dona-dona gedir. We'll be right back.
Açının esas kamerası 13, makro 2 ve ön kamerası 5 megapikseldi. Makro kameranın yerine derinlik kamerası koyulsaydı, farklı şekiller çekmek olardı. Seçtiğim numune şekillere bakabilirsiniz. Arka ve ön kamera Full HD 30 FPS video seçebilir. Samsung A02 modelinde video çekiliş zamanı ses yazma bu cür yazılır. Rəsmi qiyməti tarixə görə qeyd etmişəm. Növbəti videolarda görüşənə dək.